Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva şəhid Samir Kaçayevin valideynləri ilə görüşdülər. Böyük başı çatmış, heykəltaraş Samir Kaçayevin əsəridir. Güləklə soğurlanlar adlanır. Və əsərin Şamaxıda olması, Mehriban xanım, sizin özünüzün diqqət və qayğınızdır ki, bu məhz Şamaxıda gəldi, qoyuldu. Həm valideynlər üçün, həm bizim hamımız üçün böyük bir hədiyyədir. Çox gözəl, həm də turistlər üçün diqqət çəkən bir əsərdir. Və yaxşı ki, burada da lövhə var. Burada buradan keçən görəcək, biləcək ki, müəllif kimdir. QR kodla baxmayın, dərhal altı çıxır. Məlumat. Özü haqqında da məlumatlar. Hər yerdə qoyulub ki, adamlar baxabilsin. Çox sağ olun. Sağ olun, sağ olun ki, vətən üçün, dövlət üçün belə evlad yetişdirmişsiniz. Qəhrəmancasına həlak olub, şəhadət zirvəsinə ucalıb. Və çox istedadlı bir gənc idi, vətənpərvər gənc idi. Siz sağ olun ki, belə evlad yetişdirmişsiniz, o da canını vətən uğrunda fəda edir. Təsəlli ola bilər ki, qanı yerdə qalmayıb. O aprel döyüşləri zamanı həlak olmuşdur. Onun və bütün digər şəhərlərimizin qanını aldıq biz düşməndən, torpaqlarımızı geri qaytardıq. Böyük zəfər əldə etdik və aprel döyüşlərin bu zəfərdə də öz rolu var, öz payı var və Allah rəhmət eləsin, deyirəm, bütün şəhərlərdə rəhmət eləsin. Bu da onun xatirəsinə özün tərəfindən yaradılmış bir əbədi abidə olacaq. Əsərin fonunda çəkəcək. Bəli, bəli. Çox sağ olun, dəyər vermişsiniz. Bir ay keçdi, girmemiş, tamam olmuştu. Dedim, magistratura kabul olmuştu. Olunmuştu. Dedim, oku kutlar sonra dedi, gidin borcumu verin. Ondan sonra devam edeceğim. Onlara size de çok sağ olun, Mehriban Hanım. Siz bize ev tiktirmişsiniz. Çok sağ olun. Allah razı olsun. Dikkatinize göre, değerinize göre. Çox izləyir, cənab prezident canı sağ olsun, milləti başına sizi, Allah əsir eləməsin. Sağ olun, sağ olun. Böyük diqqət verirsiniz şəhidlər, şəhid ailələrə, şəhid qazilərə, çox sağ olun. Şəhidlərin xatirəsi bizim üçün müqəddəsdir. Şamaxı rayonunda indi işlər yaxşı gedir, böyük quruculuq işlər aparılır. Bütün sahələrdə insanların rahatlığı üçün çalışırıq. Və şəhidlərimiz də bu gün üçün öz canlarını fəda etmişlər ki, xalqımız rahat yaşasın, sülh, təhlükəsizlik şəraitində yaşasın, öz doğma torpağına qayıtsın və artıq qayıdıbdır. Bir neçə gündən sonra tarixi zəfərin birinci il dönümünü biz qeyd edəcəyik. Bütün şəhidlərimizin bu zəfərdə böyük pay var, öz pay var. Hər bir şəhidin. Əsər də simvolikdir. Sanki şəhidlərin ruhları zirvəyə qalxır. Bir baxın, Samirin əsəri Davosda, Fransada, biz çox olan aparırdıq. Hər zaman bizdən bərabər gedərdik, işlək görürdük. Bunu elə son işlərindən biridir. Biz indi Rövşən Məmmədov var rəssam, bundan xahiş elədik. Eyni eskizlər üzərində bərpa etdi bu işi. Çox sağ olun, əmək olan hər bir insana minnətdarım, çox sağ olun. Sağ olun. Bu görüşə görə çox sağ olun. Sağ olun, çox sağ olun.